Bir neçə ay əvvəl yazmışdıq ki, Qaragöl bölgəsində sərhədimiz qorunmur. Bu baxımdan azərbaycanlılar sərbəst şəkildə Sisyana gələ bilərlər. Turkustan az xəbər verir ki, bu barədə informasiyanın Qraparaq qəzeti yazıb. Vəziyyət o qədər həyəcanlı idi ki, yerli ordu korpusu Xoznavar kəndi yaxınlığında uzunluğu təxminən 1 kilometr olan hissəni minalamaq qərarına gəlib. İcmanın keçmiş rəhbəri Varo Qriqoryan bu xəbəri təsdiqləyərək əlavə məlumat verə bilməyəcəyini deyib. Yerli əhaliyə mina ilə bağlı xəbərdarlıq edilməyib. Kəndlilər bundan ərazidə otlayan atların minadan düşməsindən sonra xəbər tutublar. Xatırladaq ki, Laçın rayonunun ərazisində olan Ermənistanın Gorus rayonu ilə sərhəddə yerləşən Qaragöl ötən ilin may ayında Azərbaycan hərbiçilərinin nəzarətinə keçib.